Hamız asan bu videoda istərək ki bir təkəsinik başlanğıcdan başlayırıq. E, bu videoda sıfırdan proqramlaşdırma, yəni veb proqramlama dərslərlə başlayıb veb e, veb zəiflərinə kimi irəliləyəcəyik və bu zəiflərin necə yarandığı, hətta kodlar yazacağıq və bu zəifləri necə tapa bilərik onu öyrədəcəm, həm manual formada, həm də avtomatik şəkildə. İndi isə HTML dərslərinin e, birinci bölümünə xoş gəlmisiniz. Siz HTML nədir? Hypertext Markup Language, yəni ə e, heçsəmə bir veb səhifə kodlama e, necə deyə, dilidir. Bu heçsəmə sahəsində öz veb səhifələrinizin bəzi səhifələrini və ya bax ki, bəzi şeyləri kodlaya bilərsiz. Məsəl üçün indeks və s. görsənlər. Ə <coughs> e, heçsəmədən sonra CSS dərsləri olacaq. CSS-dən sonra isə PHP. PHP dərslərini bitirdikdən sonra isə JavaScript kursuna. JavaScript-ə başlayacağıq. Burada da dərsimiz dayanacaq və keçəcək bunların veb sayt açıqlarına. Ola bilsin daha illərə sevəcək şeylər də oldu. Bir də Linux öyrənməcəyəm. Nə isə başlanğıc dərsi yənicə e, hecsimalda -də, biliyimiz ki, bilməyə bilirsiz, yox yox. E, hecsimal təqlər olur. E, bu təqlər vasitəsilə biz istədiyimiz yazını açıb bağlaya bilirik. Yəni bu təqlər vasitəsilə yazırıq yazılarımızı. E, i̇lk öncə hecsimal təqdimatdan başlayırıq. Bu isə yazırıq ondan sonra C++ üşənməyimiz məsələdir burana gəldik sanxti səməldə. Süncü biz bunu HTML formatına çevirəcəyik, HTML formatını işlədəcəyik. <coughs> Başladıq. Gördüyünüz kimi ilk teqimiz nədir? HTML-lə başlayırıq. HTML-lə də bitiririk. HTML-lə bitiririk. Daha sonra nədir? Daha sonra bura body teqimizi veririk. Birinci heyət teqimizi veririk. Daha sonra isə body dir, aşağıdan da bu təqvimimizi bağlayırıq. Hop, alalığ boltəyimiz. Burada da məsələn yazılar deyir hə, məsələn, məsəl üçün salam yazsır yerə görə məlumatı. Salam deyir. Dəqiq xam başa. Xam bizə e, PHP fayllarımızı təhlil etmək və s. ilə kömən olacaq ki, bu da bizə əlverişlidir. bu banko go formuzu açaq. lokalossa daxil. Lokalossa girəndən sonra nəyə? Dosyamızın adı say.html gördüyünüz kimi biz teqlərimizi açıb <coughs> buraya salam yazsın girdikdən sonra e, bu qraq hissəyə salam yazsa gəlir. Yaxşı, indi bunu təkmilləşmiş hallarına baxaq. Məsələn ə e, bura gəlib tekst taqımız var. Bu tekst tağı nədir? tekst Gördüyünüz kimi bura tekst yazıb aşağıya da salam yazsaz, tekstdə göstərilən yazı ilə də eləyə bilərsiniz. Yəni bura tekst tağı ilə girib bu yazını yazıla bilərsiniz. Salam yazını yaza bilərsiz. Yəni yarışı sizə bunu da belə eləyə bilərsiniz və ya hətta ki burdan gələ bilərsiniz yazdınız. Da. E, daha sonra isə digər taqımıza keçək. E, məsələn deyə hey adımız var. Hey adımızın qabağına məsələn nə yazaq? Salam. Asan salam yazdı. Düzdür. Salam yazandan sonra gördüyünüz kimi yenə də bura gəldi. Məsələn silə Gördüyünüz kimi e, sizə bəzi teqlərimizdən bəhs elədim. E, daha sonra keçək h1 teqinə. H1 teqi nədir? H1 teqi bizim yazını böyü göstərməyimiz üçün. H1 teqini yazırıq və bağlayanda fikir verdiyiniz kimi slash atırıq. Yəni bu h1 ikisini danış h1 yazırıq teqlərimizi yazanda. Ən sonunun yanına bir dənə heş # qoyuruq. # deyilən şey bunu bağlamaq üçün teqimizdir. Məsələn bura yazırıq: Salam necəsən. Ctrl+C qaydət edin. Gördüyünüz kimi bizə yazını biraz daha da e, böyük formada göstərdim. Məsələn, gəl aşağıya yazaq h2 h deyimsək. Məsələn, yazaq, salam necəsən? Patır. Ctrl S ilə saxlayaq. Gördüyünüz kimi bu yazı bundan daha kiçik görünür. Eee, daha sonra fərqli-fərqli -fərql taglərimiz var. Hamsını mən bəs eləyəcəm. HTML əsasən bizə veb saytlarda olan məsələn HTML veb saytlarında yanan ağçaqları necə barkodlarını öyrənmə biləcək. Əsasən onlara lazım olacaq. Ona görə də indi də göstərəm. Məsələn deyək ki, biz yazı yazmaq istəyirik, bir paraqraf yazmaq istəyirik. Bunun üçün də P tag var. P tagımızı girdi. Məsələn yazı bu salam necəsən. Salam necəsən? Mən paraqraf yazısını düzdür. Bunu CTR ilə Excel-dən saxlayırıq. Gördüyünüz kimi normal yazı çatısında göstərir. İndi biz bunu, məsələn, deyə bir mətn yazmaq istəyirik. Siz indi center tag-ın var, salam. Center tag nədir? Məsələn, gəliyik bura. H1 tag-i. Salam necəsən? Bu 1. Gir. Bunu girəndən sonra bura center tag-ını girsək Hazırkədə belə əsə eləsək, gördüyünüz kimi bizim bu salam necəsən bu sözümüzü ortada göstərdi. Deməli nəymiş? Center, yəni ortada göstərmək üçün. Biraz incə sildisəz yaxşı olar. Hə, center nəymiş? Bizim bu sözü yuxarı e, ortada göstərməyimiz üçün. Daha sonra nəyidir? Deyək ki, bir mətn yazdınız. Giririk bura hey text addına. Hey Aytdım ona salam. Yəni hmm. trelle's. İ gördüyünüz kimi burada bu yazını göstərdi. Məsələn, belə bir şey edə bilərik. İ biraz maraqlı olacaq biz. Səz, mən sağım, mənim adım Elçin deyə. Bu ortaya gələcəyim bir boşluq qoyuram. Bura beta qədirəm. Beta qədirəm. Görə nə olacaq? Gördüyünüz biz kimi bizim məsələn beta qətnə girdiyimizi qoyu şəkildə göstərməyə başladı. Yəni bu yazandan gördüyünüz kimi biraz e, tünd şəklində. Onda nə edirəm? Gəlirəm bura da beta qətnə girəm. Əb beta qətnə girəm. İrəldən sonra da gəlirəm burdan onu bağlayacağam. Görürsünüz indi nə olacaq? Gördüyünüz kimi indi bir dənə buranı göstər. Niyə buranı göstər? Çünki biz bunu axırıda salışdırmalıyıq. Gətirərik bunu. Və yuxarıdakı bunun altına salışdırmalıyıq. İndi hamısını tək-tək göstərəcəm ki, tamamlayasız qodların səf olub düz olduğunu. Nərdə harda başa düşməsi son da salacağam. Gəldiniz bura. Gördüyünüz kimi başa və sona yazdığımız zaman betaqdan 13, yəni bu ümumiyyətlə taqın içə aldığımız sözü bu tağa uyğun yazı şəklində göstəririk. Ona görə də gördüyünüz kimi bütün yazını qoy şəkildə göstərməyə başladı. İndi e, nə edək? İndi digər bir teqimizdən bəs edəcəm. Buraya bura deyildi. Ha, hə, digər bir teqimizdən bəs edəcəm. Bunu da alıb mürəğa. Eee, digər bir teqlərimizdən sizə bəs edəcəm. Məsələn, burada hashp center yazmışıq. Düzdür? İndi biz bu yazını başqa şəkildə də deyə bilərik. Yəni təkcə bu yazılır ki, yəni bu centeri, yəni ortaya almağı başqa bir şəkildə deyə bilərlər. İndi onu necə istəyəcəm. Bura gəlirsiz, bura gələndən sonra yazıb aliyun bərabərdir 2 dırnaq içində center. Center. Belə gəlmə oldu. Daha sonra salam, məsələn CTRL ilə gördüyünüz kimi align center verəndə indi sizin deyirəm bilsiniz daha yaxşı anlayasınız nə dediyim. Align center dediyim zaman da bu şəkildə də bunu e, necə deyim, ortaya ala bilər. Məsələn, belə sizə maraqlı gələ bilər ki, məsələn, mən burdan onda H1 teqini beləliyim və ya bu tək necə deyim, məsələn, bunu silsəz heçm olmayacaq. O gördü H1 teqini axırda bağlamalısınız. Yəni bağlamağın məcburiyyəti Nə səhifəmizin başlığını girdim, salam girdim. Bura da bir sözlər yazacağam. Digər səhifələrəm. İndi mən nə edirəm? Bu buraları yazı ilə dolduraqsınızsa, salam. Kanalımda e, olduq, olduq dərslər də yerəcək. nöqtə. Bunu da girdim bura. Gördüyünüz kimi, gördüyünüz kimi yazılar gəldi, hə. İndi biz məsələn belə bir şey edə bilərik. Alırıq bunu yan alta, bura yazırıq qırı. Beretağa baxaq görə Beretağımız nəmiş. Gördüyünüz kimi heç oman niyəsmadı. Çünki Beretağı sözü ayırmaq üçün. Məsələn, Beretağa gəlirəm, qoyuluram. Gəlirəm burada məşğul oluram, bura gəlirəm, düzdür? Bura yazana sözə gəl. Gördüyünüz kimi hansı sözün arasına girmişdir Beretağı? Beyt tağını məşqul oluram. nöqtə. Kanalımda pulsuz dərslər verəcəm. Bu iki sözün arasını yazmışam, ona görə də bu iki sözü bizə alt alt-altğa göstərdi. Deməli nə imiş? E, şəkil, yəni sözləri də bu şəkildə alt alt-altğa yaza bilənimişik. HC məna. Eee, daha sonra bəzi teqlərimiz var, məsələn, yazı yazmaq üçün. Eee, bunlar sizə istəyirsinizsə, digər teqləri sizə göstərəm. gözləmə yavaş-yavaş normal başlasam. Nə hə, görürük ortaya? Məsələn, yazırıq strong teyimiz var. Strong. Tegimizi necə bağlayırdıq? Sözü yazırdıq, qabağına bir işarə atıb. Yəni slash, s e, strong. Məsələn, bu patka hərəsə bir paqdır. Yazandan sonra nöqtə qoyuruq. Gəlirik bura. Gördüyünüz kimi strong-ya niüzü şəkildə göstərməyəm dostlar. Məsələn, i yazırıq. Yəni İta, i nədir? i italic deməkdir. Yəni italic şəkildə olsun yazdır. İtalik şəklinə görə yazılmışdır. Gördüyünüz kimi bizə italic şəklində göstərməyə başladı. Yəni bunun daha çox teqləri var. Mən bunu sizə e, digər dərslərdə başa salacağam. Digər dərslərdə bunları sizə e, daha aydın bir şəkildə göstərməyə çalışacağam. Bu günlük e, teqlər dərsimiz yəni təmas əliy ilə teqlər dərsimiz bura qədər idi. E, gələn dərslərdə e, görüşməyə